Bismillah. Bürcülərin 20 iyul üçün ən şok proqnozu, ən doğru proqnozu belədir. Qoç yeni xəbər və gözlənilməz görüş planlarınızı dəyişə bilər. Tələsik qərar verməyin. Buğa, maddi məsələlərdə uğurlu fürsət görünür. Köhnə borc və ya gecikmiş ödəniş həll oluna bilər. Əkizlər, ünsiyyətdə diqqətli olun. Sözləriniz yanlış başa düşülə bilər. Xərçəng, ailə və şəxsi münasibətlərdə sevindirici hadisə gözlənilir. Daxili rahatlıq tapacaqsınız. Şir, enerjiniz yüksək olacaq. Yeni başlanğıclar və işgüzar danışıqlar üçün əlverişli gündür. Qız, yarımçıq qalan işləri başa çatdırmaq üçün ideal zamandır. Sağlamlığınıza da diqqət yetirin. Tərəzi, sevgidə və dostluqda xoş sürprizlər mümkündür. Yeni tanışlıqlar uğurlu ola bilər. Əqrəb, gərgin söhbətlərdən uzaq durun. Sakit davranış sizi böyük problemdən qoruyacaq. Oxatan, səyahət, təhsil və yeni ideyalar baxımından uğurlu gündür. Qarşınıza maraqlı imkan çıxa bilər. Oğlaq, iş həyatında məsuliyyətiniz artacaq. Səbriniz sayəsində qazanan tərəf olacaqsınız. Dolça, gözlənilməz təklif və ya xəbər sizi sevindirə bilər. Yaradıcılıq işlərində uğur var. Balıqlar, hisslərinizə deyil, məntiqinizə güvənin. Maliyyə məsələlərində ehtiyatlı olun. Günün ən şanslı bürcləri Şir, Buğa və Oxatan. Günün ən gərgin bürcləri Əqrəb, Əkizlər və Balıqlar.